Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bax, bu çıxan lal ördəklərimdir. Deməli içində 3-4 dənə ağ var, biraz qara var. Qaraları saymamışam, haradasa onlar ona yaxın, bəlkə də az. Bir də çoxu elə bozdu kül rəngi. Yenə də çıxırlar, hələ də çıxacaqlar, yəni bir 20'ye yaxına artıq çıxacaqdır. Yəni burada haradasa o 30'dan çox lal ördək balası var. Və bunlar satılır. İsteyen olsa əlaqə saxlasın, yəni telefonunu yazsın. Deməli boz ördəklər, bozun balaları 5 manata. Yəni bilirsiniz ki, tünd bozlar, başı zadı boz olan bütün hər yeri onlar 10-12 manatdır. Ancaq belə ağ olduğundan 5 manatdır. Ağlı qarallar, yəni o qarallar olan 3 manatdan. Onu da qeyd edim ki, indi o ağlar, qaralar bazarda da 3 manata verirlər çox adam. Ancaq onlar bilirsiniz ki, yeri sortdur da, yəni necə deyim, böyük Azərbaycanda çox olan bir sortlardandır və böyüyəndə də elə ağ qara olacaq və gələn ildə bala verəndə hamısı ağ ya qara olacaqdır. Ancaq bunların özünü öz indi videolarımda görürsünüz də ataları boz olduğundan, indi sadəcə anaları ağdır və ağlı qara olduğundan balaları ilə ağ çıxıbdır. Bunların qanında boz var. Gələn il bu ağ qaraları belə hətta götürsən, onların balalarının içində boz çıxacaqdır. Yəni 13-15 yumurta verəcəklərsə, onlardan 3-5-i boz çıxacaqdır. Bəlkə də hələ çoxu. Nəyə görə? Bax, indi bilənlər bilir, bilməyənlər üçün deyirəm. Tünd rəng bozlar, ata da, ana da boz olanda onların bütün balaların hamısı boz çıxmır. Onların yarısı qara çıxır, zil qara zümrüd deyirlər. Yarısı tünd boz çıxır, yarısı da seribro, gümüşü deyirlər. O rəng çıxır. Yəni, indi bax, burada qaralar var. Onlar hətta elə ördəyin balasıdır ki, ana da bozdu, ata da bozdu, sadəcə balları qara çıxıb. Bunlar daha da çox. Məsəl üçün, biri 15 dənə yumurta versə, ondan ola bilsin ki, hətta onu belə boz çıxdı. Yəni, indi sözü ona gətirəm ki, bəyək dediyim kimi, gedib bazardan alsız ağ rəng, qara rəng üşmada. Onlar da elə həmən ağ rəng olacaq, qara rəng olacaq. Ancaq bunların ataları boz olduğundan, anaları ağ, qara olduğundan və yaxud elə boz olduğundan balları belə qaradır. Və bunların qanı boz olduğundan gələn ildə, belə deyərdim, boz rəhlər siz əldə edəcəksiniz. Bir də bir şey deyim ki, bax, indi bazardan o ağ qaraları alırsız, çox adam neçə il saxlayır, yəni necə, bir ördəyə yox, məsələn, ondan bala alır, bir 10 dənə, 15 dənə, həmən bal, anaları zadı kəsirlər, böyük, ballar böyüyən, balları saxlayırlar. Bəlkə onlar bacı qardaş olur və gələn il bir də bala alırlar, o bizə anaları kəsirlər, cavanları saxlayır. Düşünürlər ki, cavanlar daha yaxşı, belə deyərdim də, bala. Ancaq ki, böyüklərin həm yumurtası böyük olur, yəni 3 illiyin zadın 5 il, mən 5 il 6 il saxlayım. Həm də ki, yaxşı kürt, yəni opt olurlar da, belə təcrübəli. Onlar da bazı qarış belə get-gedə cırlaşırlar və gedib sabahsı günü siz də onların ballarını alacaqsınız. Uca sizdə də nə yaxşı belə deyərdim çəki verməyəcəkdir, nə yaxşı yumurta, həm də yumurta da onlar az yumurta verir bacı qardaş olanda 9-11 belə. Ancaq bunlar Allahımıza and olsun, bax 15-17 yumurta verdilər, yatdılar. Yəni bunların anaları, ataları, bacı qardaş olmadığından mən hər il belə deyərdim təzəliyirəm. Hər il deyəndə, yəni məsələn bir erkəkləri və kişiləri 4 il, 5 il saxlayıram, erkəkləri 3 ildən bir, yəni 3 il aktiv olurlar, kişilər isə 5 il, 6 il saxlayıram da, düzdür, məndəklə hələ ki cavandı, hamısı bu ildə 2 də var, keçən il 2-lərdə, ancaq belə saxlayıram, yəni balaları elə çoxaltmıram da, yəni bacı qardaş eləmirəm. İndi inşallah da başqa da erkəklər adam qanlı təzələməyə. Ona görə bax, bu balalar hətta həm yaxşı çəki verəcəkdir, həm yaxşı yumurta, həm də yaxşı, belə deyərdim,
Kürt yatacaqdır. Hətta bazı qardaşların balları çox vaxtı qanları tutuşmur deyə ölürlər. Və bir də bir şey qeyd edirəm, onu videolarımda çoxdan demək istəyirdim. Bazara gedəndə böyük ördək alsa lal ördək. Onun erkəkdə də olur, dişdə də olur. Dimdiyinə baxın. Onların çoxlarının dimdiyi o bacı qardaş olub neçə il bacı qardaş belə-belə illərlə həmən ördəklərdən bala alıb da, yəni bacı qardaşdan bu il məsəl üçün lal ördəyin balası oldu, o balanı saxlayırlar. Gələn il onlar bala verir, həmən balanı bir də saxlayırlar, o pisi balanı bir də saxlayır, belə ucu bacı qardaş bu cırraşma gedir. Dimdikləri belə balaca olur. Onlar o balaca olan dimdik heç vaxtdan bu belə deyelim, bu invalidliyə doğru gedir. Onlar yaxşı yumurta vermir, çəki vermir, cır olurlar. Belə erkəklər də balaca olur, fərələri də balaca olur. Onlara elələrini ümumiyyətlə heç vaxt almayın. Onlardan nə yaxşı bala götürə biləcəksiniz, nə erkəkləri yaxşı aktiv olacaq. Hətta onun erkəyi belə gəlib qanı xarab olduğundan, yəni bacı qardaş olduğundan gəlib sizin ördəkləriniz belə bacı qardaş olmasalar, sizin ördəklərlə düşməsələr, onlar o erkək o balaları belə deyərdim, qanı təmiz olmadığından xəstələndirəcək, yəni bala verəcəklər ördəkləriniz, ancaq yaxşı inkişaf olmayacaqdır. Onlarda da cırraşma gedəcək. Ona görə həm erkəyi dəyişmək lazımdır. Yəni məsələn bir erkək alıbsınızsa 3 dəfə onu 2 il, 3 il saxlayın. Fərləri çox da saxlaya bilərsiniz. 4 il, 5 il, hətta 6 il. Ancaq erkəyi 3 ildən sonra başqa yerdən gətirin ki, qanı təzələnsin, həm də erkəklər aktiv olur da. Yəni 2 il, 3 il aktiv olundan sonra oje yaxşı olmurlar. Yəni heç vaxt o balaca dimdiyi olan ördəklərdən almayın. Belə, yenə də ağlar, qaralar 3 manata, bozlar isə belə deyərdim 5 manata. Qazağa, toza da yollamaq olur. Bu yüzden de Bakının özünə o yollamaq olur, o digər rayonlarımıza o olmur. Çünki maşın Qazaxdan gəlir Gəncəyə, Gəncədən gedir Bakıya və Bakıdan gəlir Gəncəyə, Gəncədən gedir Qazağa, yəni Tozada. Belə yaxın yerlər isə Samoxanlar, Göygöldə, Daşkəsən, Gədəbəy, Şəmkir, Göranboyzat, belə Naftalanzat, Gəncədən qəf görüşüb verə bilərəm. Yəni bax belə. Yəni yollamaq olur. Ən az da alanlar gərək belə deyərdim 10 dənə 15 dənə alsın ki, çünki maşına da mən pul verəcəyim onları yollamağa. Bu qədər əzizləcək, kim istəyir yazsın, nömrəsini qoysun, almaq istəyənlər. Yəni ciddi almaq istəyənlər nömrəsini qoysun, əlaqə saxlayaq. Bakıya və Qazağa, Toza da yollamaq olur. Ancaq yenə deyirəm, ən azı 10-dan 15-dən olmalıdır ki, çünki mən maşına da pul verəcəyəm, bir 5 manat, yəni məsəl üçün 10-dan ən azı boz götmə 50 manat olsun, 5 manat mən maşına verəndə 45 qalır. Belə olsun, ondan sonra ağ qarlar onu kimi. Belə, ayrı nə deyim, yəni kim istəyir əlaqə saxlaya bilər. Bu qədər əzizləyicilər, hər kəsə təşəkkürlər, kanalımıza abunə olun, videomuza like qoyun və bizi izləməyi unutmayın. Mən də çalışacağım ki, hər gün yeni-yeni bir faydalı videolar sizin görüşünüzə gəlib. Biraz da vaxt olmur, canlı yayımlar da açacağım, həftə bir dəfə, iki dəfə nə suallarınız var orada verə bilərsiniz. Sağ olun, salamat qalın və gələn görüşlərə dək.